çək, yür çək. Çək, hə. Gördüyünüz kimi burada ev paylanır. Milləti dağıdı. Baxın, baxın. Paylanacaq hamısı. Çək, çək. Çək, çək. Çək, çək. Çək, çək. Çək, çək. Çək, çək. Laçın rayonundan olan məcburi köçkünlər icra hakimiyyətinin ev bölgüsünə etiraz etmək üçün Ağcabədidə yerləşən Laçın rayonu icra hakimiyyətinin qarşısına toplaşıb. Əraziyə gələn polis əməkdaşları və məcburi köçkünlər arasında qarşı durma yaşanıb. Şikayətçilərin bildirdiyinə görə polis onlara güc tətbiq edib. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazır. İkinci qrup Qarabağlıyam. Mən uzun döyüşlər görmüşəm. Mənim hətta getdiyim ermənilər burada qalıb. Girovla dəyişiblər. Mənim özüm bir qrantam yox, Laçın polisinə vermişəm. Mən neçə qatlarla 57 nəfərlə gedib 12 nəfərlə qalmışam. Amma böyün ona baxmayaraq Laçın polisləri mənə nətər vurub ki, nəfəs ala bilmirəm. Ağır vəzən, başımı bu vəziyyətə şüşəyə vurub yarıblar. Məni bu vəziyyətlərə qoydular, ağır vəziyyətdəyəm. Ya kağız vermirlər, həkimə gedəm, sudemniyə gedəm, heç bir şey zədə eləyə bilmirəm. Ona görə ki, mən çox ağır vəziyyətdəyəm. Mən Qarabağ qazilərindən, döyüşçü yoldaşlarımdan, Qarabağ qazilərindən kömək istəyirəm. Ona görə ki, bizim bir də xahişimiz odur ki, bizim haqq sərfimizdə baş prokurorluq baş prokurorluqda ki, yəni bizə bu günləri təhlükə deyilən o həkim sizin Laçın polisi qabaq müqamət göstərməzdi. İndi çox dərin müqamətlər göstərdi. Əgər Qarabağ qazisini vurub, bu vəziyyətə danışa bilmirəm, bu vəziyyətə salıb deyə. Bəs yaxşı, o birisi vətəndaşları gör nə günə döyüb qoyurlar. Mən Daxil İşlər Nazirliyimizdən xahiş edirəm ki, təcili tədbir görələr. Sinin müəllimləri böyün. Eyvaz. Vilayət Eyvazovdan sinin müəllimləri 30 min verib, buradadır, gəlib, amma bu ön məni bu vəziyyətdə döyməyi, sinin müəllimləri gəlib, polis olub, bu vəziyyətdə məni döyməyi, mən özümü çox hiss eləyirəm ki, mən vətən yolunda gedən bu vəziyyətdə əlil olam, bir yandan da məni Laçın polisləri bu vəziyyətdə əlil eləyə, polislər tərəfindən bir də təzdən əlil olmuşam. Xahiş edirəm mənim haqq səsimi dada çatsınlar, Respublika prokuroruna, prezidentimizə, hamısına məni bu vəziyyətə saldığı üçün, Laçın polislərində təhərci mərcilik baş alıb gedir. Ona görə ki, xahiş edirəm məni... Bu gün ayın neçəsidir bu gün? 27-si. Hə, 27-si. 2-ci ay. Mən deyirəm, xahiş edirəm, Qarabağ qazisin bu günə salmazlar, bu cür başına zad eləməzlər, təpi ilə vurub, yumruqla vurub bu günə qoymazlar. Mən nəyə görə bu günə gəldim? Mən bu afşi istəyirəm ki, Azərbaycanlığımdan çıxam gedən bu ölkədən mənim ki. Haqsızlıqdır. Mən Qarabağ qazisinə belə eləyirlər ki, mən Azərbaycandan çıxıb getmək istəyirəm. Necə var icra hakimiyyətində doğmuşam, indi də icra hakimiyyətinin qabağındayım, çək oranı, razıda icra hakimiyyətində götürsün. Yəni, qarşın komun da ev bölgüsündən gələn ayrazılığımız ondan ibarət ki, bütün kuponları da ora doldurmamışdı. Kim kupon vermişdi, ona yaxşı ilə saldılar. Kuponun hamısı həmin torbaya doldurmamışlar, saxtakarlığa yol verdi, gələn komissiyaya. Saxtakarlığına, kimin adamları var? Mənim yanında duran qardaşım Mürsalov Babək Albəndoğluna 5 nəfərlə bir otaq veribdilər. 5 nəfərdən bir otaq. Cənab prezident, bu adamın hüququ 3 otaqdır. Bunun hüququnun təmin olunmasını istəyirəm. Mən özüm ev istəmirəm. Mənim oğlum ailəlidir, evlidir, ailəli uşaqlıdır. Xahiş elədim ki, nədir? Yox, mən kim də deyə bilərəm, mən nəmin? Mən dedim, xahiş elərəm, danışa bilmirəm. Xahiş edirəm Respublika prokurorundan ki, bizim baş prokurorluqdan, əgər polislərə öz zadın haqsızlıq eləməsinlər, bunu görsəsinlər. Vilayət Eyvazovdan da deyirəm ki, heç bir hüququ qutarmayan gəlib də deyir. Bir kəlmə də mən demək istəyirəm. Burada, yəni bu video çəkiliş gedir. Azərbaycan xalqı elə bilməsin ki, biz Qarabağdan vaz keçirik. Qarabağ, yəni bizim ən birinci problemimizdir. Yəni Qarabağ uğrunda, gördüyünüz kimi Qarabağ əllidir.
döyüşü. Qarabağda ikinci qan döyüşü, ikinci polis mənlərə bu qan polis gördünüz kimi, yəni Qarabağ vəziyyətini görsən. Qarabağ əlini döyərək bu vəziyyətə salıbdı. Yəni Qarabağ hər dəqiqə bizim necə deyər, o öndə olan məsələmizdir. Qarabağ uğrunda hər an döyüşməyə hazırıq, amma bir şey deyim ki, yəni burdakı bizim ev tələbimizi insanlarımız qarışdırmasın.